Biz polis sistemi mesela, polislerimizin bilgin olması, savadlı olması çok vacipti. Savad kitap bütünlükte ülkeni yaxşı göstərir. Harda oxumayan, savadı olmayan kimin oğlu və yaxud yaxını varsa, düşünür ki, polisə işə düzəldərəm. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı yazıcı publisist Aysel Əlizadə deyib. Yazıcı təəssüflə qeyd edib ki, belə olan halda da dövlətin siması polis sistemi yaranır. Polislərimiz oxumuş, görəvinin məsuliyyətini bilən adamlar olmalıdır deyə Aysel Əlizadə əlavə edib. Bir nəfər tanıyırdım, oğlu yaxşı oxumurdu. Yaxşı oxumurdu, deyirdi ki, uzaqbaşı polisə düzəldərəm. Təsəvvür edirsiniz, yəni, harada oxumayan, harada savada olmayan, harada heç bir universitetə girəcəyinə ümid etmədiyi bir oğlu, bir yaxını varsa insanların fikirləşirdilər ki, onu polisə düzəldərik. Və bundan bir polis sistemi, əslində dövlətin siması yaranır. Bu çox dəhşətli bir faktdır. Ona görə polislərimizin oxumuş adam, öz görevinin məsuliyyətini bilən adam heç vaxt bir etirazçını hamının gözünün qabağında tutub o vəziyyətə salıb. Hərdən bizə deyirlər Rüfət bəy, biz etiraz eləyəndə ki, belə olmamalıdır. İnsanlara ifadə azadlığı verin, sərbəst toplaşmaq azadlığı verin. Bizə deyirlər ki, dünyanın hər yerində polis aksiyaları dağıdır və o görüntüləri biz görmüşük əslində, Qərbdə də, Amerika Birləşmiş Ştatlarında, Avropa ölkələrində tamam da burada bir balaca bir bilgiyə ehtiyac var, izaha ehtiyac var düşünürəm. Ümumiyyətlə, sərbəst toplaşmaq azadlığı hər yerdə legaldır. O zaman legallığını itirir ki, insanlar, o aksiyalara çıxan insanlar zorakılığa əl atırlar. Sındırırlar, dağıdırlar, özləri polisə hücum edirlər, başqalarına hücum edir. Bu artıq aksiyacının aksiya legallığını, özgürlük legallığını əlindən alır. Onda polis bəli dəyənəyi işə düşür, zorakılıq məcburdur artıq dövlət o adamları sakitləşdirsin ki, dağıtmasınlar. Onları məcburən aparırlar, onları hətta vururlar. Belə mənzərələr olur. Amma orada o incə məqam var. Aksiyacı əgər sərbəst, sakit, heç bir dağıntıya yol vermədən sadəcə sözünü demək üçün çıxıbsa, sən bunu tutub döyüb buraxa bilməzsən. Belə bir səlahiyyətin yoxdur.